Salam, hörmətli tamaşaçılar. Səs televiziyasında sağlam olaq verilişinin növbəti buraxılışı. Efirdədir veriliş, əhalinin sağlamlığının qorunmasına həsr edilib və xatladım ki, verilişimiz Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə hazırlanıb. Proqram əhalinin sağlamlığının qorunmasına xidmət edən qanun və sənədlərin mediada təbliği layihəsi çərçivəsində təqdim olunur. Bugün biz psixoloji yardım haqqında qanundan, bu qanunun həyata etdiyi önəmli məsələlərdən danışacağıq. Ölkəmizdə psixoloji yardım xidməti hansı vəziyyətdədir? İnsanlarımız psixoloqa hansı hallarda müraciət edirlər? Ümumiyyətlə, edirlərmi? Bu bizə lazımdırmı? Bu kimi suallara cavab axtaracağıq. Studiyamızın qonaqları isə psixoloq konsultant Təminə Çələbi və klinik psixoloq Xudaverdi Məmmədov. Hər ikiniz xoş gəlmişsiniz. Mən istəyərim ilk sualımı Xudaverdi Məmmədov sizə ünvanlayım. Psixoloji yardım haqqında qanun ölkədə psixoloji yardım göstərilməsinin hüquqi əsaslarını, eyni zamanda psixoloji yardım alan şəxslərin və psixoloqların hüquqlarını və vəzifələrini müəyyən edir. Mən istəyərim həm tamaşaçılar üçün bu qanunun biraz şərhini verək və sualımın ikinci hissəsi ondan ibarətdir ki, bu qanunun qəbulu niyə belə vacib idi? Öncəliklə təşəkkür edirəm dəvətiniz üçün. Qanun məsələsinə gəlincə, bu Azərbaycan Konstitusiyasının 94-cü bəndinin birinci hissəsinin birinci bəndinə uyğun olaraq, belə deyək, 2018-ci ildə Cənab Prezident tərəfindən təsdiq olundu. Bu niyə vacibdir? Bir sıra dünyada, belə deyim, bu sahədə inkişaf etmiş ölkələrdə bu qanun çərçivəsində həm xidmət verənin, yəni psixoloqların, həm xidmət alan insanların öz hüquq və vəzifələrini bilib, həmin çərçivədə hansı xidməti, hansı səviyyədə kimdən alacaqlarını, belə deyək, tam olaraq maariflənmiş şəkildə olurlar. Birinci növbədə buna görə. İkinci, bizim ölkəmiz kimi biraz bu sahənin gənc olduğu ölkələrdə bu qanun olmadığı zamanlar, belə deyək, qeyri-ixtisasçılar bu sahədə, belə deyək, yol almağa başlayır və qeyri-ixtisasçıların nə qədər də, belə deyək, göstərdikləri xidmət əslində, belə deyək, insanlara müəyyən qədər faydalı olduğu düşünülsə də, amma bazı təhsil olmayan və bazı təhsilindən kənar olan mütəxəssislərin verdiyi xidmət, psixoloji xidmətin keyfiyyətini aşağı salırdı. Bu qanun eyni zamanda bunu tənzimləyir ki, hər bir mütəxəssis, hər bir psixoloq, öncə bazı təhsil olmalıdır, sonra hansı ki qanuna baxsaz, orada həm təhsildə, səhiyyədə, sosial digər belə deyə, sahələrdə xidmət göstərən psixoloqların müəyyən sahələrdə ixtisaslaşmaları vacibdir və bu ixtisaslaşmadan sonra onlar deyək, xidmət göstərə bilərlər. Bir də dedim, yəni qanunun qəbulu niyə vacib idi? Bir də detallarını biz biraz izah eləyərdik. Qanun ona görə vacibdir ki, bir problemlə üzləşdiyimiz zaman, yəni həm mütəxəssis, həm də xidmət alan şəxs, misal üçün nə ola bilər? Deyək ki, bu, məsələn, psixoterapiya ya da psixoloji yardım prosesində tərəflərdən hər hansı birinin xoşa gəlməyən bir durumun yaranması ola bilər. Keyfiyyətin, belə deyək də, aşağı olması ola bilər. Bu vəziyyətdə bu hüquq, hansı hüquq orqanına müraciət etmək lazımdır? Bu qanun onu göstərir, həmin ünvanı göstərir və istər psixoloq öz vəzifələrini, istər isə psixoloji yardım alan şəxs öz vəzifə və hüquqlarını, belə deyək, qorumuş və müdafiə altına almış hesab olunur. Detaylara gəlincə, ümumiyyətlə, orada bir neçə anlayışlarının açıqlaması var. Ümumiyyətlə, tez-tez bizim ölkəmizdə də psixoterapevt, psixoloq və psixiatr anlayışları bir-birinə qarışdırılır. Ümumiyyətlə, psixiatr tip təhsil almış həkimdir və belə deyək, beynin hormonal fizioloji, belə deyək, tərəfindən müalicə aparan ixtisasdır. Psixiatrlar psixoterapevt ola bilər, hansı ki müəyyən terapiya üsulları var. Bugün 500-ə yaxın nəzərə almaq lazımdır ki, terapiya üsulu var. Onlardan hər hansı birini almış və superviziyadan keçmiş insanlar psixoterapevt ünvanı alır. Bunu psixoloqlar da eyni zamanda müəyyən terapiya belə deyək, təlimindən keçdikdən sonra psixoterapevt ünvanı ala bilər. Yəni psixoterapevtlər həm psixoloqlar, həm psixiatrlardan ibarət ola bilər. Burada bu qanunda da həmin anlayışların
sözlərin bir-birinə qarışdırılmaması və doğru belə deyək, anlaşılması üçün geniş açıqlamalar mövcuddur. Eyni zamanda psixoloqun hansı vəzifələri var və hansılar onun ixtiyarındadır və eyni zamanda həmçinin belə deyək, psixoloji yardım alan şəxslər hansı vəzifə hüquqlara sahibdirlər. Bunları tənzimləyir. Aynen. Təmin xan, mən biləyim ki, siz uzun müddətdə psixolog kimi fəaliyyət göstərirsiniz. Mən istəyərim 5 il öncə bugünü biz müqayisə etsək, psixologa müraciət edənlərin sayı artıb mı, azalıb mı, bu müqayisə nə edəsiniz? Sonra mən sualın digər hissəsini verəm. Ümumiyyətlə, zaman keçdikcə müraciət edən şəxslərin sayı artır. Amma mən bunu problemlərlə əlaqələndirmək istəmirəm. Daha çox insanlar dərk edir ki, məsəl üçün, sözün kökü artıq onları qorxutmamağa başlayır və daha öncə bunu gizlətmə səbəbləri sadəcə özlərini psixiatrik xəstə hesab etmələri idisə, indi tam əksinə çox böyük fəxrlə bizim ailə psixoloqumuz var deyə bilirlər. Məsəl üçün, bunu artıq yəni bir xəstəliyin müalicəsi kimi deyil də, yəni insana lazımdır. Bəzən bir analiz zamanı insan sadəcə suala cavab verdiyi zaman artıq situasiyanı dərk edir. Heç növbəti seansa ehtiyac olmur. Yəni bunun üçün sırf xəstəlikdən əziyyət çəkməyə ehtiyac yoxdur. Çünki qarşımızda obyektiv yanaşa bilən, sadəcə situasiyaları analiz edə bilən bir insan var və bu situativ də ola bilər. Vacib deyil ki, psixoloqa gedir və aylarla getməlidir, illərlə getməlidir. Situativdir, başım qarışıqdır, dərk etmirəm. Çünki hadisələrin içindəyim və belə müraciətlərinin sayın artması məni daha çox sevindirir. 5 il öncə əgər həkim onu göndərirdisə, adam yəni artıq müəyyən bir səviyyəyə çatıbsa, artıq o tərəfdə, yəni medikamentoz bu tərəfdə terapiya ilə sağalmaqla məşğul idisa, indi situativ səbəblərdən müraciətlər olmağı məni sevindirir. Və bu psixologiyanın, ümumiyyətlə psixoloqun, konsultasiyanın insanlar tərəfindən daha yaxşı dərk edildiyini ortaya qoyur. Yəni, əhali arasında faiz dərəcəsi nə qədərdir, mən bilmirəm. Amma yəni, biz də mövzu, daha çox veriş hazırlayarkən, mövzuyla bağlı suallar hazırlayarkən internetdə bir araşdırma edirik. İnsanların çoxu yardım üçün, yəni söz-söhbət psixoloq yardımına gedir, mütəxəssislər müraciət etmirlər. Bu, yəni, keyfiyyətli mütəxəssislər yoxdur, yoxsa, belə deyək də, əhalidə inam azalıbdır. Bilirsiniz, belə ifadələr mən çox eşidirəm. Bilmirəm, Xudavərdi müəllim də eşidir, yoxsa yox. Yəni, mənim özüm elə psixoloqam da. İnsanlar bu peşəyə sahib olmaq üçün universitet bitirir. Universitet yetmir, əlavə terapiya kursları keçir, illərini həsr edir. Sonra şəxsi terapiyasına 100 saat terapiya keçmək nə deməkdir? Supervizyaya özünü həsr edir və gəlir 7 ilə çıxır onun təhsili. Gəlir işləməyə və qarşımdakı biri deyir ki, mən özüm psixoloqam da. Yəni, niyə stomatoloqam deyil, cərrah deyiləm, amma psixologiya hamı özünü psixoloq hesab eləməyə. Yəni, psixoloq oturub heç kimi məsləhət vermir. Heç hüququ da yoxdur, məsləhət vermək hüququ yoxdur, yol göstərmək hüququ yoxdur. Yəni, belə bir şey deyil və insanların gəlməməsi şəxsi egosunda, yəni, mənə nə deyəcək və yaxud nə öyrədəcək? Amma biz başqa peşələrə belə yanaşmırıq. Və budur məncə insanlardakı. Məsəl üçün, güya ki, o sənə nə deyəcək ki, bəzən məsələn ailə terapiyasına gəlirlər, bir tərəflərdən biri var, biri yox. Digəri deyir ki, gənc bir insandır, yəni nə öyrədə, o həyatda nə görüb ki, sənə də nə öyrədə. Amma yəni, stomatoloqa belə yanaşmırıq ki, yəni o dişmi görüb və yaxud da ki, cərraha belə yanaşmırıq. Yəni, insanlar... Bu yanaşma haradan yaranır, Təmin xanım? Niyə? Çünki psixoloq haqqında biraz yanlış fikirlər var. Məsəl üçün, görsüz qanununa əsasən, zaten bu qanunlara uyğun insan psixoloqu işləməlidir. Burada yaranmada müəyyən 1-2 kurs keçib psixoloq işləyənlərin də rolu var. Yəni, insanları da tam qınamaq olmur. Yəni, bazı təhsili tamam başqa bir şeydir, ayrı bir şeydir və yəni, psixologiya bir də təəssüf ki, dəbidədir. Nə üçün deyirəm təəssüf ki? Çünki bir trend kimi psixoloq olacağım, bir trendi var. Yəni,
bu insanlara bilmem yani ulduzluq da gətirmir əslində də. Yəni heç də bu rahat bir iş deyil. Bunun yəni ağır tərəfləri də var. Müəyyən 6 aydan bir sən şəxsi superviziyayla məşğul olmalısan. Yoxsa yəni insanın özünün psixoloji durumu qaydasından çıxır. Yəni bu heç də belə oturub müəyyən bir şeyə qulaq asıb evinə gedən bir sahə deyil. Yəni burada ciddi, yəni insanla işləyir insan və müxtəlif insanlarla qarşılaşır və empatiya qurub onun dalğasına girir, daxili aləminə girir. Bu yəni bunun üçün baza təhsili önəmlidir. Ümumiyyətlə insanın psixoproseslərdən xəbəri olmalıdır ki, ümumiyyətlə beyində nələr baş verir. Bu kursdan deyil, sualı necə verim? Doğru mu sual verim, məsləhəti necə verim? Bu deyil. Və mən düşünürəm ki, bu qanundan sonra artıq, yəni hamı baza təhsilinə önəm verəndən sonra psixoloqlarda artıq elə yanaşılmayacaq. Çünki dediyim kimi, bəli, təəssüf ki, bu sahəni dərk etmədən işləyənlər də olduğu üçün bəlkə buna görə də yarana bilər. Amma bir də insanların psixoloqlara belə bir mənalı deyil də münasibətlər. Məsələn, onlar elə gəlir ki, psixoloqlar özlərini hamıdan ağıllı sayır. Qəti, yəni bu bir peşədir. Bu bir peşədir və heç kim heç kimdən ağlını ölçmür orada. Yəni sadəcə bu insan psixologiyanı bitirdiyi üçün insan psixologiyasından işləyir. Sadəcə yəni fərq burdadır. Yəni psixologiyanı işləmək, insan psixologiyasını işləmək niyə çətindir? Çünki diş dedi, dişdə travmanı görmək olur və yaxud da problemi, və yaxud da daxildə problem varsa onu da hər hansı bir aparatla müəyyən etmək olur. Amma söz ki, insanın psixoloji travması vardımı, yoxdumu, bunlar necə müəyyən edir psixoloq? Psixoloq bunun təhsilini alır zaten, illərlə bunun üzərində işləyir, yəni baxaraq. Psixoloqlar haqqında bir miflər var, yəni üzmə baxıb xasiyyətimi həməndir, yəni gələcəyimi dinən, problemimi dinən, belə bir şey yoxdur. Tamam, psixoloqlar bədən dilini bilir, psixotipləri bilir, temperament tiplərini bilir və normal olaraq insana baxır, artıq tipologiyasını müəyyən edir və bunda bu ola bilərmi, ehtimallıyır və sonra ona uyğun sual verir. Və sualı da tam yerinə düşdüyü zaman tamam, beynində müəyyən bir sxemini qurur və ona uyğun olaraq getməyə başlayır. Yəni. Amma yenə də altından xətt çəkərək demək istəyirəm ki, insanlar bunun təhsilini alır. Və siz fikir versəz, bu elə sahədir ki, burada təhsil bitmir. Yəni, davamlı treyniklər, davamlı seminarlar, davamlı müxtəlif ölkələrdə, ölkə içi. Yəni, burada, çünki insanlar daim inkişafdadır və sən kənarda durub bir psixologiyanı öyrənib, yəni dura bilmərsən. Və psixologiya belə bir sahədir ki, sırf insanla işlədiyi üçün, yəni, daim psixoloq da öz üzərində işləməlidir. Hətta beynəlxalq sertifikatlar, diplomlar zamanı, məsəl üçün, 3 ildən bir onlar yoxlanılır. Sən fəaliyyətdə olan psixoloqsansa, üzvlüyün davam olunur. Yəni, bu Amerika Assosiasiyasında da belədir, bu demək, Rusiya Assosiasiyasında da belədir. Əgər üzvlük, beynəlxalq üzvlüyün varsa, yəni onlar mütləq baxırlar, seminarlar keçmisənmi, olubmu, mövzuların varmı və yaxud nəsə üzərində işləyirsənsə, tamam, 3 ildən bir üzvlüyün yenilənə bilər. Yəni, bu sahədə olan insan daim öyrənməklə məşğul olmalıdır. Yəni, insan ardan, deyək ki, mənim psixologa ehtiyacım var, o ardan bilməli ki, misal üçün deyək, xuda verir deyək ki, yaxşı psixoloqdur və yaxud əksinə təminə xanım yaxşı. Bunu necə müəyyənləşdirmək olar? Mümkündür ümumiyyətlə? Yəni siz şəxsi olaraq da müraciət edən olaraq sonra burada belə deyə ümumiyyətlə birinci sualınızdan yola çıxaraq buna cavab vermək istəyirəm. Ümumiyyətlə biz bəli bir uzi yoxdur, yəni bir aparat yoxdur, diaqnostik mahiyyət daşır, amma bizim əlimizdə bu gün artıq son belə deyə klinik olaraq tətbiq olunmuş, belə deyə artıq tədqiqatlardan nəticələrindən çıxmış standartlaşdırılmış testlər var. Şkalalar var. Yəni biz diaqnostik olaraq, yəni diaqnostik təbii ki, burada altını cızıram, psixiatrik diaqnostikanı nəzərdə tutmuram, o psixiatrların müalicə təyinatı üçün apardığı diaqnostik. Biz hər psixoloqun da, hər psixoterapeutin də özünün bir diaqnostik kriteriyası olur. Bunlar üçün daha çox psixoloqların məşhur olduğu müəyyən testlər var. Bu birinci sualın, bu testlər vasitəsilə də bəli və ikinci də yenə də Təhminə xanımın cavabladığı kimi bizim psixoterapiya və psixoloji yardım prosesi ümumiyyətlə 3 etapda həyata keçirilir. Birincisi məlumat toplamadır, hansı ki bu məlumat anamnesdə adı verdiyimiz belə deyə, bütün uşaqlıqdan bugünə qədər həyat hekayəsidir və burada detaylar yaşadığı hər şey önəmlidir. Münasibətləri, uşaqlığı və kimlərlə keçirdiyi, təhsili və s. və ilaxı. İkinci etapda probleminin nə olduğunu dəqiqləşdirmə, problem fokusu deyirik ki, bunu dəqiqləşdirəndən sonra artıq üçüncü etap gəlir, müdaxilə etapdır.
Nə vaxt müraciət etməlidirlər psixoloji yardım üçün? Ümumiyyətlə, hər zaman müraciət etmək əslində mümkündür. Yəni, çünki bir şeyi mütləq var pozuntu, var belə deyim, narahatlıq, yəni yolunda getməyən bir şeyin olması, bir də var ki, çatışmamazlıq. Yəni, çatışmamazlıq artıq psixoloji terminlərdə pozuntu. Halındadır. Bu artıq biraz xəstəlik də belə deyə də özündə ehtiva edən bir məsələdir. Yolunda getməyən hər hansı bir durum varsa və insanlar ən azı belə deyək də 2 həftədən çoxdur ki, onunla baş eləyə bilmirsə məsələ ilə, yəni həyatında olan hər şey ola bilər. Bu iş işdən çıxınmı, qalınmı qərarından tutmuş ailəvi məsələlər, təhsillə bağlı, yəni digər mövzulardır. Ümumiyyətlə öz şəxsi hiss etmiş olduqları bəzi simptomlar və s. ola bilər. 2 həftədən artıq çox keçməsinə baxmayaraq, yəni özləri ilə baş edə bilmirlərsə, ətrafındakı insanlar da onlara verdiyi məsləhətə işə yaramırsa, demək ki, burada artıq bir peşə, bir ixtisasçıya belə deyək, müraciət etmək mütləqdir. Təminə xanım da dedi, psixoloqlarla bağlı, yəni düşüncə fərqlidir və yaxud da yanlışdır, belə demək mümkündürsə. Yəni, insanlar düşünür ki, psixoloq nə iş görür, yəni belə deyək də bir kobud səsləsini. Yəni, pulunu alır və sizi dinləyir, məsləhət, ehtiyac varsa məsləhət verir. Yəni, insanlar düşünmür ki, doğrudan mı sözlə insan müalicə olunur, doğrudan mı mümkündür? Bəli, belə bir şey deyim, yəni söz yarası sağalır. Mır sağalmır, bəli, xəncər yarası sağalır deyə bir terim. Əslində, bir söz insanı belə deyək. İndi, misal üçün, burada bir xoşa gəlməz bir ifadə işləsəm hal-hazırda. Məsəl üçün, belə deyək, sizi tənqid eləsəm şərh şəkildə. Bu, bəlkə də studiyada olduğumuz üçün bu sizin reaksiyanız çox da belə deyək, sərt olmaya bilər, amma daxilinizdə bir emosiya yaranacaq və bu mənfi bir böyük ehtimal emosiya olacaq. Amma halbuki mən sizi nə döydüm, ya sizə hər hansı fiziki bir şiddət tətbiq elədim, sadəcə bir söz dedim. Yəni, bir söz insanı həqiqətən emosional olaraq negativ yükləyə bilirsə, bir söz və ya bir söz dediyim, yəni ümumiyyətlə sözlü müalicədir psixoterapiyanın anlamı, bu sözlü müalicə prosesi niyə də təsir etməsin? Yəni, insanlara psixoterapiya prosesini izah etmək, onu yaşamadan, yəni o terapinin daxilində olmadan belə deyə izah etmək, bəli, bu biraz çətin məsələdir. Çünki orada bir gedişat var, yəni orada bir sxem var. Misal üçün, bir cərraha soruşsaq ki, əməliyyat prosesi necə aparırsınız, o sizə detaylarını tam olaraq ümumi deyə bilər, yəni biz kəsirik, müəyyən yeri, patologiyanı tapırıq, onu xaric edirik. Burada da belə bir şey var. Ümumi etapları deyə bilər, amma daxildə hansı hüceyrənin qayçını, hansı istiqamətdə, hansı bucaq altında, bəli, hansı bucaq altında tutdu, hansı hüceyrəyə toxundu və s. bu artıq detallar. Bunu izah etmək biraz çətindir. Və psixoterapiya da biraz cərrah işinə oxşayan bir prosesdir. Təmin xanım, sual iki hissəli ibarət. Yəni, biz veriliş öncə də söhbət etdik. Azərbaycandan, ölkə yurtlarından kənarda da sırf psixoloqa müraciət etməyə məqsədində gedənlər var. Bu, niyə gedirlər? Bu, sualın birinci hissəsi bunlar. İkincisi də Azərbaycanda bu müalicə üsulu bağlıdırmı? Sualın birinci hissəsi, yəni mən düşünmürəm ki, təkcə psixologiyayla bağlı gedirlər. Ümumiyyətlə, Azərbaycanda bu çox məşhurdur başqa ölkəyə həkimə getmək. Yəni, hətta burada yəni, bir daha yoxluyum başqa ölkələrdə, sonra gəlib bəlkə buradakı müalicəni davam edirlər. Amma bir trenddir, bir və yaxud da ki, insanda müdafiə mexanizmi var, inkar. Yəni, məndə burada bu diaqnozu qoyublarsa, yəni mən buna inanmaq istəmirəm, beynim qəbul eləmir, mən hələ hazırda eləm bu informasiya və yaxın və ya uzaq yerlərə imkan daxilində hansına çatırsa gedirlər və psixosomatika deyilən bir şey var. Yəni, psixoloji durumu, fiziologiyaya təsiri. Elə olur ki, insan ağrılar çəkir, baş ağrıları və s. Məsəl üçün, gedir həkimə və heç bir şey çıxmır. Və təbii ki, orada getdiyi zaman onu psixologa da yəni, yönləndirirlər və get danış filan bunun kimi bir şeylər. Və yaxud Azərbaycanda psixologa müraciət etməməyə məhz digər səbəbini deyə bilərəm, məxfili prinsipinin qorunmamasına görə ola bilər. Yəni, adam yetərincə tanınan adamdır və Azərbaycanda psixologa müraciət eləmək istəmir. Çünki ola bilər ki, həyatında hansısa qeyri-peşəkar bir psixologa rast gəlib, hansı ki, öz hüququnu bilsə, onun məxfilik prinsipini pozan psixologa hətta yəni, müraciət edib işdən uzaqlaşdırmaq və yaxud müəyyən töhmətlər etdirə bilər. Çünki psixologun yəni,
əxlaq qanunlarından biri də budur ki, məxfilik prinsipini qorumalıdır, onun xarakteri xüsusiyyəti deyil. Yəni psixoloqla rəsmi müqavilə və yaxud da var mı pasiyentlə psixoloq olmalıdır? Bu qanunda da eyni şey keçərlidir. Yəni, məxfilik standartları mütləq şəkildə müəyyən maddələr var orada, hansı istisnalar var. Yeri gəlmişən istisnalar, onlar vurğulaya bilərik. Məsələn, deyək ki, yardım alan şəxs özünə, psixoloquna və başqalarına zərər vermə, həyati təhlükə bir vəziyyəti varsa, belə bir situasiya varsa, o zaman artıq psixoloq bu məxfiliyi pozma hüququna sahib. Çünki ondan müəyyən hüquq mühafizə orqanları həmin məlumatları istəyir və o da onları təqdim etməlidir. Yəni, burada yenə də insanların həyatını qoruma naminə bu məxfiliyi pozula bilər. Bəli, istisna hallardır. Müxtəlif xəstəliklər var, hansı ki, ölümcül infeksiyalardan söhbət gedir, HIV və s. oxşar. Bu problemlərdə də yenə eyni şəkildə bu məxfiliyi pozula bilər. Çünki bunun daha da yayğınlaşmaması üçün, digər insanlara zərər verməməsi üçün burada artıq xidmət alan şəxsdən icazə almadan bu məlumatı müəyyən orqanlara vermə hüququna sahibdir psixoloq. Həmin qanunda bu da öz təsdiqini bəli, tapır. Təmran, davam edirdiniz, yoxsa mən sualımın ikinci hissəsini xatırladım sizə. Bir də o, yəni psixoloqa müraciət etməyiz, bəlkə də o bahalı müalicədən, yəni müalicədən də arzu bahalı olmasından çəkinirlər. Bu da ola bilərmi? Ya da konkret biz qiymət deyə bilə açıqlaya bilərmiyik tamaşaçılar üçün? Yəni, ya da bu da fərqlidirmi bu da yenə? Biz dünya ilə müqayisə eləyə bilərik və Azərbaycanda çox-çox aşağıdır dünya ilə müqayisədə, yəni inanılmaz aşağıdır və mən əminəm ki, başqa ölkədə müraciət eləyənlər, yəni kosmik qiymətləri görəndən sonra Azərbaycana gəlir və çox böyük belə məmuniyyətlə müraciət eləyirlər. Amma insanın, terapiyanın insana verdiyi müəyyən o sağlamlıq qarşılığında o qiymətlər çoxdur mu deyə müqayisə etsək, yəni bu artıq düşünülən bir cavabdır. Təbii ki, deyil. Burada yəni təsəvvür edin ki, insan illərlə əziyyət çəkir. Bütün həkimləri gəzib, hər şey eləyib, hətta batil inanclara kimi gedib, müəyyən xalq təbabəti və s. istifadə edir və gəlir 12 seansa, yəni bütün həyatı dəyişir, özü dəyişir, ətrafı dəyişir. Əgər boşanmaq istəyirdisə, ailəsi qurtulur, yəni münasibətləri dəyişir və insan sonunda xoşbəxtlik nə imiş bunu hiss edirsə, yəni bunun müqabilində məncə digər ölkələrdəki qiymət daha ədalətlidir, nəinki bizdə. Çünki insanın təsəvvüründə yaranan psixoloq modeli, hansı ki oturur, qulaq asır və başından belə edib insanı yola salır deyə bir şey yoxdur. İnsan onun negativini götürür və onun pozitivə çevirib ona qaytarır. Belə dildə deyirəm ki, daha anlaşılan olsun. Təbii ki, bu bir böyük bir prosesdir, yəni belə bir şey. Deyil, amma insan yəni necə girir və necə çıxır terapiyadan? Hətta bəzən bizdə köməkçi belə zarafat edir ki, yəni öncə və sonra şəkillərini çəksək insanın nə qədər dəyişdiyini görər. Çünki fiziki olaraq da dəyişirlər. Biri var ki, insan xoşbəxt olmayan insan, biri də var ki, həyatda öz yerini tapan, şəxsiyyət üzərində işləyən, nə istədiyini bilən və nəhayət yəni özünü tapdığı üçün özünü sevməyə başlayır və ətrafında sevməyə başlayır, hər şey dəyişir insanın həyatında və görünüş olaraq da bu görülür. Yəni bu gözdən qaçan bir məqam deyil. Və bunun müqabilində həqiqətən Azərbaycanda bu xidmət bahadırmı? Yox, müqayisədə çox-çox daha aşağıdır. Təmin xanım, deyək ki, bir insanda əgər problem varsa, sosial deyək ki, dişində problem varsa, bilir ki, stomatoloqa getmək lazımdır və daxil orqanlarında problem varsa, bilir ki, həkimə müraciət etmək lazımdır. İnsan özü nə vaxt hiss eləyir ki, və yaxud da nə vaxt hiss etməlidir ki, psixoloqa artıq müraciət etməyin vaxtıdır. Yəni, konkret və yaxud da mən bugün lap sağlam da olsam belə, bugün psixoloqa müraciət edə bilərəmmi? Bilirsiniz, bu insanın daxilindən gələn birisidir. Bəzən adi, primitiv bir şeydir. Məsəl üçün, nəsə çatmır. Ən adi bir halda demək istəyirəm ki, heç nədən zövq almamağa başlayır. Məsəl üçün, işə əvvəllər sevərək getdiyi işə artıq özünü məcbur eləyib oyandırmağa başlayır. Həyat enerjisinin azaldığını hiss eləyir. Həvəssizlik olur. Bu, yəni, primitiv müəyyən bir şeydir. Və bəzən insanlar belə bir cümlələr işlədir ki, yəni, danışmaq istəyirəm, amma ətrafımda heç kimdən danışmaq istəmirəm.
Yəni, ən primitiv şeylərdə belə hallarda, təbii ki, davranışlarda artıq davranış pozğunluqları ön plana çıxırsa və yaxud yaxınımız psixologa getmək istəmirsə, amma biz onun həqiqətən depressiyada olduğunu görürüksə və yaxud tez-tez inanılmaz tez-tez əhval dəyişikliyi. Yəni bu 5 dəqiqə öncə deyib gülürdümsə 15 dəqiqə sonra ağlayır, kefi pozulur, daha sonra aqressiyaya keçir və insanın orqanizmi artıq buna dözə bilmir. Bunun kimi hallar olur və insanın immuniteti aşağı düşürsə, tez-tez xəstələnirsə, burada mütləq psixoloji durumun, stresin öz deməli yeri var. Və bu baxımdan, amma belə isə hər bir insanın mənim düşüncəmə görə danışmağa psixoanalizə ehtiyacı var. Ən azından özünü dərk edib həyatda öz yerini tapmaq üçün. Daha sonra insanda zaten yaranır özünü vəziyyətdən çıxartmaq. Yəni bu xroniki bir hal deyil. Həyatım boyu psixoloqa getməliyəm deyə. Yəni o prosesi keçən insanlar, terapiya keçən insanlar, şəxsiyyət üzərində işləyən insanlar zaten seçilir və öz peşəsində həmişə öndə olan insanlardan birinə çevrilir. Daha çox hansı sahənin insanları sizə müraciət edirlər? Var belə bir statistik? Yəni peşə olaraq mı soruşursunuz? Yəni ümumiyyətlə indi bu biraz professionalın, yəni psixoloqun öz ixtisaslaşma sahəsindən asılıdır. Əslində ki, kimlər hansı qruplarla işləyir? Peşə olaraq belə bir ayrım etmək çox çətindir. Yəni çünki daha çox yeniyetmələr müraciət eləyir, nə bilim polis də müraciət eləyə bilər. Yəni belə deyim, daha çox müraciət sayısına və müraciət eləyənlərin peşəsini araşdırdığımızda daha çox gənc və belə deyək də məktəbli və ya universitetlilər deyə bilər. Yəni bu mənim şəxsi müşahidəmdir təbii ki. Amma bu Təxminə xanım üçün başqa bir belə deyim qrup fərqli də dəyişə bilər yəni orada. Bu biraz individual məsələdir. Bu son vaxtlar Təxminə xanım əslində bu sualla həmişə biz sizə müraciət eləmişik bu intiharlarla bağlı və həmişə də aktualdır çox təəssüf ki. Və bu intihar hallarının qarşısını almaq üçün psixoloqlar necə kömək edə bilər? Ümumiyyətlə, intihar belə bir mövzudur ki, yəni onun haqqında nə qədər çox danışılırsa, o qədər də artır. Çünki sanki insanlara bir yol göstərmiş kimi, çünki əslində ən asan yol kimi onu seçməyə başlayırlar. Və bu yeniyetmələr arasında artmağı, yəni bu heç qətiyyən arzu olunmazdır. Çünki onlar bunun fərqində deyil. Diqqət çəkmək üçün, valideyni cəzalandırmaq üçün, pedagogları cəzalandırmaq üçün, onun şəxsinə toxunmuş insanları cəzalandırmaq üçün, yəni intihar edərəm görərsiz. Bura kimi düşünür. Ondan sonrasını yəni zaten sən görməyəcəksən bunu, onu dərk etmir. Və mən burada təbii ki, məktəblərdən, yenə biz məktəb psixoloqlarına üzümüzü tutmalı oluruq. Çünki baxmayaraq ki, pedagoglar, müəllimlər, psixologiya keçirlər, yəni onlara bu tədris olunur. Amma müraciət eləyənlərdən mən görürəm ki, şəxsiyyətə, xüsusilə yeniyetmələrin şəxsiyyətində hörmət və yoxdur. Və bu insanlarda buna meyillik yaradır. Bilirsiniz, cəzalandırmaq meyilliyi yaradır. Məsəl üçün, o yaşda uşağa o cümləni demək olmaz və deyilir. Burada məktəb psixoloqlarının üzərinə iş düşür, daha diqqətli olsalar, məsəl üçün, valideyn pedagogla iş lazımdır, uşaqla pedagog arasındakı münasibəti. Yəni, biraz burada nəzarət, psixoloqların üzərinə düşən nəzarət çoxalsa, mən düşünürəm ki, psixoloq artıq oradan onların ailəsinə də girə biləcək. Və bu məsələləri, yəni uşaq daha çox məktəbdə olur və bu məsələləri orada həll edə bilərlər. Nəsə əlavə etmək istəyiriz buna? Bir şey əlavə eləmək istəyirəm. Ümumiyyətlə, bu intihar mövzusunda heç vaxt bu qeyri-ciddi yanaşılmalı bir mövzu deyil. Bəzən görürsünüz ki, ətrafda kimsə deyir, həyatdan bizmiş, həm özümü öldürəcəm. İnsanlar deyir, əşi, o intihar eləməz, o həyatını çox sevir, canını çox sevir. Ümumiyyətlə, bu ifadələr əksinə, yəni bizim üçün, ümumiyyətlə, psixoloji yardım sahəsində hər bir psixiatr, istər psixoloq, mütəxəssis, belə deyək, mütəxəssislər üçün belə ifadəli olan insanlar çox-çox ciddi qəbul olunur. Yəni, özünə nəzə etməz deyə bir şey yoxdur və bizim üçün bu hər zaman ciddi, bu hər zaman güvənməli. Yəni, onun sözlərindən yola çıxaraq onları, əgər biz aşkarlasaq ki, və ümumiyyətlə intihar mövzusunu bir haşiyyə çıxmaq istəyirəm. Yəni,
İntihar sadece belə deyim, elə mən planladım, həyatda hər şey pislik getdim, elədim. Belə bir şey deyil. Ümumiyyətlə, intiharların bir çoxu planlanmış şəkildə həyata keçirir. Bunu yəni həftələr öncə, günlər öncə, aylar öncə bir neçə dəfə gizli və ya açıq şəkildə ifadə etmiş olur. Düz demək kimi, Təminə xanım dedi, gənclərin mal, mən amma bizdə də xəbərlər tez-tez gəlir. Müxtəlif yaş qrupları, hətta keçənlərdə 80 yaşındakı kimi bir insan da intihar eləyir. Bəli, belə deyim, intihar əslində Təminə xanımın dediyi də eynəsində, yəni yaş qrupu olaraq gənclər, yəni 35 yaşa qədər, yəni 14-35 yaş arası ya da 25-35, bu biraz yaş bəzən ifadələrdə, fərqli-fərqli mənbələrdə belə deyə ifadə olunur. Daha çox gənc nəsil, yəni gənc deyərkən yeni yetmələr yox, misal üçün bu dediyiniz kimi 95 yaşında da bir insan intihar eləyə bilər, amma bu istisnalardır, hər zaman mövcud istisnalarda. İntiharın qarşısını ala bilərik, bəli, bu mütləq intihar siqnalları var. Bu siqnalları zamanında belə deyə biz aşkar eləyə bilsək, biz sadəcə professional olaraq deyil, yəni onların hər hansı yaxını, bir yaxın insan belə onu sadəcə dinləyib, onun duyğularını qulaq asması onun üçün ən böyük yardımlardan biri olar. Və bir də insan əgər bir dəfə intihara təşəbbüs eləyibsə, bu 3 il ərzində təkrarlana bilər. Yəni tam 3 il heç bir şey etmədi, bu haqda danışmadı, bu siqnalları ətrafa vermədisə, yəni risk kateqoriyasından artıq çıxmağa başlayır. Və çox düzgün buyurduğu da verdi müəllim ki, onlar daim zaten bu siqnalları verirlər kənara. Bu nə həyatdır, bu nə insanlardır, bu və s. belə bir şeylər və intihar xəbərlərinə çox meyilli olaraq paylaşırlar hətta, yəni müzakirə edirlər, ona xoşdur və bunu ətrafdakılar bəli hiss eləyib ona kömək etməyə çalışa bilərlər. Xudavəli müəllim, yeni qanuna əsasən Azərbaycanda psixoloqlar şurası yaradılacaq. Belə bir qurumun yaradılması nə dərəcədə vacibdir, önəmlidir? Bəli, bu şura əslində eyni zamanda tənzimləyəcək psixoloqların bilirsiniz, həkimlik sahəsində 5 ildən bir attestasiya var. Həkimlər bu attestasiyadan keçir, ondan sonra həkimlik vəzifələri qalır mı, yoxsa keçə bilməyənlər artıq ixtisar olunur. Eyni zamanda bu şura yaradıldıqda bizdə də eyni, yəni psixoloqlar üçün də bir attestasiya durumu olacaq. Yəni 5 ildə bir hər psixoloq fərqlənmir. Bu məktəbdə işləyir, magistr dərəcəsi var, yox, yəni hər psixoloq 5 ildən bir həmin imtahana tabi tutulacaq. Attestasiyadan keçənlər öz fəaliyyətini qaldırır, yerdən davam edəcək, keçə bilməyənlər isə bu peşədən uzaqlaşdırılacaq. Bu şura birinci növbədə ixtisaslaşmanın və belə deyək, attestasiyanın işinin təşkili ilə bağlı önəmli yerə sahibdir. İkinci olaraq da ümumiyyətlə psixoloqların daimi inkişafını belə deyək, təlimlər, konferanslar və daim özlərinin üzərində elmi olaraq belə deyək, dünya standartlarına cavab verən inkişafları yolunda belə onlara dəstək olmaq. Üçüncü, yenə də etik prinsiplər var, bir də hüquqi prinsiplər bilirsiniz. Bu etik prinsiplər və hüquq prinsipləri əslində qanunlar belə deyək. Bunları psixoloqların hüquq və vəzifələrini qoruma altına alan rəsmi bir qurum mahiyyətini daşıyacaq eyni zamanda. Aydındır. Təminə xanım, şura ilə bağlı nəsə fikirləriniz yox. Bizim efir vaxtımız başa çatmaq üzrədir. Mən istəyirəm mövzumuzla bağlı son olaraq unutduğumuz məqamlar varsa, vaxt əlavələriniz varsa söyləyin, bizi yekunlaşdıraq. Ümumiyyətlə, mən hər zaman bu fikri söylürəm ki, insanlar yəni psixoloq deyəndə sözün kökü onları qorxutmasın və psixoloq həm də konsultantdır, psixoloq həm də dinləyəndir, psixoloq həm də bir növ insanın güzgüsüdür və daxili aləminin güzgüdə özünə göstərərək müəyyən görmədikləri məqamları onlara göstərə bilən şəxsdir və ruhun həkimidir, belə deyək. Və bu baxımdan, yəni insanlar, təbii ki, belə bir cümlə də var, hər kəs özünün psixoloqu olmalıdır. Yəni, belə deyil, əgər insanın köməyə ehtiyacı varsa, mütləq köməyə müraciət edib, fərqi yoxdur qarşıdakı hansı peşədir, mütləq həmin peşəyə müraciət edib, yəni oradan öz köməyini götürməlidir. Bəli, yəni son olaraq mən də ifadə eləmək istəyirəm ki, ümumiyyətlə, bu qanun bizə həm də eyni zamanda onu gətirəcək ki, bunu ümid eləyirik. Ümumiyyətlə, bir sıra qeyri-ixtisasçı insanlar var, fəlsəfəçilər, sosioloqlar, hətta son modern olaraq, belə deyək, özünü NLP-çi olaraq təqdim eləyən, amma kökündə bir psixoloq olduğunu ifadə edənlər üçün bu qanun çox əhəmiyyətli yerə sahib ki, onlar artıq psixoloji qanunla, psixoloji fəaliyyətlə qanuna əsasən fəaliyyət göstərə bilməyəcəklər. Aynen.
Mən sizin hər ikinizə çox təşəkkür edirəm. Çox maraqlı söhbət idi. Ümumiyyətlə, psixoloqla söhbət həmişə maraqlı olur. İnanırım ki, tamaşaçılar da maraqlı bilgi əldə etdilər və biz də buradan tamaşaçılara yəni bir tövsiyə edirik ki, əgər ehtiyac varsa çəkinməyin, psixoloqa müraciət edin. Psixoloq sizin ruhunuzun həkimidir. Mənə görə çox insana ehtiyacı var. Təşəkkürlər. Dəvətiniz. Sağ olun. Hörmətli tamaşaçılar, siz Səs televiziyasına sağlam olaq verilişinə baxdınız. Bugün biz psixoloji yardım haqqında qanundan danışdıq. Studiyamızın qonaqları isə psixoloq, konsultant Təhminə Çələbi və klinik psixoloq Xudaverdi Məmmədov idi. Və bir daha xatırladım ki, veriliş Azərbaycan Respublikasının Prezidenti yanında Qeyri-Hökumət Təşkilatlarının Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi hazırlanan proqram əhalinin sağlamlığının qorunmasına xidmət edən qanun və sənədlərin mediada təbliği layihəsi çərçivəsində təqdim olundu. Sağ olun, salamat qalın.